Turan məfkurəsinin banisi Əli bəy Hüseynzadənin doğulduğu Salyan torpağı uyuduğu Qaraca Ahmet məzarlığına tapşırılıb. Böyük düşünür ziyarət edildikdən sonra məzar başında çıxışlar edilib. Giriş sözü ilə Ümid Partiyasına və Borçalı Cəmiyyətinin sədr mavini Rüfət Muradlı çıxış edərək bu ziyarətin sentyabr ayının 14-də Salyanda Əli bəy Hüseynzadənin abidəsi yanında keçirilən aksiyanın davamı olduğunu bildirərək bu ziyarətin bir vəfa borcu olmasını ifadə edib. İstanbul Qaraca Əhməd məzarlığında Türk məfkurəsinin banisi Əli bəy Hüseynzadənin məzarı başındayıq. Olduqca həyəcanlı anlardır və Azərbaycandan və Türk dünyasının ayrı-ayrı nöqtələrindən, Qırğızıstandan, Türkiyədən olan dostlarımız da bizimlə Türk dünyasının möhtəşəm şəxsiyyəti, böyük mütəfəkkir, bir insan ömrünə bir neçə sənəti sığdıra bilmiş və ötən əsrimizin və Türk əsrinin nəhəng şəxsiyyətlərinə olan Əli bəy Hüseynzadənin məzarındayıq. Əslində, bizim məzarın başında Əli bəyin bu kiçicik məkana necə sığmasının da bir təəccübünü yaşayırıq. Sentyabr ayının 14-də Əli bəyin doğulduğu Salyan torpağında biz Əli bəyin doğulduğu torpaqdan götürdük. Borçalı İctimai Cəmiyyətinin sədri Zəlimxan Məmmədlinin iştirakı ilə ondan sonra biz həmin torpağı yaxın zamanlarda məhz Əli bəyin torpağına, Əli bəyin uyduğu torpağa gətirəcəyimizi vəd etmişdik və biz vədimizə sadiq qalaraq burada yenə də Zəlimxan bəyin iştirakı ilə İstanbul-Azərbaycan Kültür Evinin sədri Hikmət bəyin, Borçalı Cəmiyyətinin üzvlərinin, Qarapapaq Tərəkəmə Birliyinin, Qars Sərhəd Boyları Dərnəyinin sədri Məhərrəm Yıldız bəyin iştirakı ilə və Azərbaycanın Türk dünyasının çox önəmli şəxsiyyətlərinin iştirakı ilə həmin torpağı biz bugün hal-hazırda Əli bəyin uyduğu məzara gətirmişik. Sonra söz İstanbul-Azərbaycan Kültür Evinin başqanı Hikmət Elbə verilib. Kimi Türkiyədə də Əli bəy Hüseynzadənin tanınmaması da bizim ağrıyan tərəfimizdir. Əli bəy Hüseynzadə kimi bir təfəkkür adamının milli kimliyi Osmanlı zamanında həyata keçirməyə başlayan Türk ocaqlarının qurucusu, bugün Türkiyə Cumhuriyyətinin təməllərində 24 anayasasında əməyi olan 1932-yə kimi Atatürk'ün danışmanlığını yapan, İstanbul Üniversitesi Tıp Fakültesinin dekanlığını yapan və aynı zamanda da o kadar da mütəvazi olan fakat dərin fikirlərə sahib olan bir şahsımız, bir dəyərimizdir və onun bugün Türkiyədə tanınmaması, bilinməməsi bizim eksik qalan yanımızdır. İstanbul-Azərbaycan Kültür Evi olaraq bizim misyon olaraq bunu Anadolu Türklüyünə, Türkiyə Cumhuriyyətində yaşayan insanlarımıza tanıtmaq bizim boyun borcumuzdur. Və bugün keçən illərdən Rüfət Bey ilə birlikdə belə bir fikrə gəldik ki, o torpaqdan buraya gətirib bunun məzarına o torpaqdan qatmaq və bununla bu başlanğıcı da yapmaq. Düşüncəmiz budur. Hikmət Elbin çıxışından sonra Borçalı Cəmiyyətinin sədri Zəlimxan Məmmədli Türkçülük məfkurəsi haqda geniş nitq söyləyib. Təbii ki, Azərbaycan Türkünün İstiqlal Savaşında böyük tarixi şəxsiyyətlərin mühüm rol olub. Bizim çox dəyərli professor Şirməmməd Hüseynovun tədqiqatlarında göstərilir. İstiqlal savaşını Azərbaycan 100 nəfərdən keçməyən, sayı 100 nəfərdən keçməyən bilim adamları ilə qurdu. O böyük Azərbaycanda 100 nəfər savadlı, yüksək, elmli insanlar var idi. Elə qurdu onlardan biri Salyanda dünyaya göz açmış, sonra Tiflisdə, Borçalıda məktəb keçmiş,
həyat öyrənmiş, mədəni məişət qaydalarından tutmuş, borçalı ərənliyin də özünə gətirərək türklük məfkürəsinə keçidin əsasını qoymuşdu. Yəni bizim hümmətçilikdən millətçiliyə keçmənin banisi Əlibəy Hüseynzadədir. Bizim millət olaraq var olmamızın təməlini bizə yansıdan, bizə oxudan Əlibəy Hüseynzadədir. Və o cümlədən bir millət ideoloji hədəfləri olmadan, idealları olmadan inkişafı yoxdur. Milli ideologiyamızın təməllərini cücərtdi. Dünya ilə uzlaşan çağdaşçılığın təməllərini ortaya qoydu. Və bizim inanc sisteminin milliyyətçiliklə inanc sisteminin vəhdətini müəyyən edə bildi. Və mahiyyət etibarilə Anadolu türklüyü ilə Azərbaycanın körpüsü rolunu oynadı. Böyük turançılığın fəlsəfə əsaslarını qoydu. Və bugün tarixi şəxsiyyətlər unudulmur. Bugün çox möhtəşəm bir gündür. Kazım bəy Qarabəkirin muzeyini ziyarət elədik. Onun qızının yadigarı bizə çox böyük şeylər anlattı. Duyğulu anlar yaşadıq. Millət o zaman millət olur ki, onun hər biri onun yaşadığı torpağa sahiblənmək duyğusuna malik olur. O torpaq vətənə çevrilir onda. O torpaq vətənə çevrilirsə, onu qorumaq eşqi fədakarlıq tələb eləyir. Əlibəy Hüseynzadənin Kazım bəy Qarabəkir yolunu getməyi tələb eləyir. Tənbəl toplumu yenərlər. Tənbəl toplumun dövlətini əldən alarlar, işğal eləyərlər. Biz öyrədir ki, bu kişilər tənbəl olmaq olmaz. Tənannalı olmaq olmaz. Millətin mübarizə yolunda təmanna umarsansa, deməli şöhrət aşığı olarsansa, şərəf əldən gedər. Burada gələn insanların mütləq əksəriyyəti şöhrət aşıqları deyillər. Hizmət qullarıdır. Millətin yolunda xidmət eləmək qullarıdır. Əlibəy Hüseynzadənin yolu buydu. Əlibəy Hüseynzadənin qəbri buradadır. Bəzi halda cərəyanlar olar ki, bəlkə bunu Azərbaycana daşıyaq. Heç yerə daşımaq lazım deyil. Allahın qədəri idi. Bu millət yolunda şəhid oldu. Burada uyuyur və bu gündə çox vacib olan, dünyamızın indiki dönəmində çox vacib olan Azərbaycan və Türkiyəni birləşdirən bir mənəvi ruhani körpüyə çevrilir. Azərbaycan və Türkiyə bu vaxta qədər olmadığı qədər birlik istəyir, birliyə hamilədir. Düşmənlər birləşib. İslam adından olan düşmənlər, Xristiyan adından olan düşmənlər, Batı düşmənləri, Rusiya birləşib, İran birləşib. Birləşib ki, Əlibəy Hüseynzadənin qurduqları dövləti yendirsinlər, bayrağı endirsinlər. Amma bu günləri bizim bu etirafımız həm də Azərbaycan və Türkiyəni birləşməyə aparan yolu biraz da sürətləndirməkdir. Biz hər anımız, hər günümüz, hər dəqiqəmiz itkidir. Azərbaycan və Türkiyə artıq qoc-qocaman Türkiyənin sancdığı bayrağı qorumaq və dikəltmək əzmindədir. Və Allah rəhmət eləsin, bu kişilər Salyan torpağı həm də Xəlil Rza Ulutürk kimi inqilab romantik bir dünya da yetişdirdi. Və bütün bir meydanlarda birlik və bərabərlik Əlibəy Hüseynzadənin tanıtmanın təməllərini qoydu. Və bizim də təbii ki, Hikmət bəy dostumuz qeyd elədi, tanıtmaq, Kazım bəy Qarabəkiri tanıtmaq, bu cür dahilərimizi, insanlarımıza, gəncliyimizə tanıtmaq milli görəvimizdir. Nəhayət, ziyarət iştirakçıları tərəfindən Salyan torpağının əmanətin sahibinə çatdırılması mərasimi gerçəkləşdirilib. Salyandan gətirilən torpaq ziyarətçilər arasında bölünərək məzara tapşırıldıqdan sonra Əlibəy Hüseynzadə şəxsiyyəti haqda çıxışlar davam edib. Çıxış edənlər Əlibəy Hüseynzadə şəxsiyyəti Turan məfkurəsinin önəmi haqda fikirlərini bölüşərək milli dəyərlərimizin qorunması vacibliyinə təkid ediblər. Konuşmacıların da belirtdiyi kimi, hakikaten büyük Azərbaycana büyük hizmetleri olan bir şahsiyetin onunla yetinmemiş, daha sonra Anadolu coğrafyasına gelmiş ve Anadolu Türklüğüne de büyük hizmetler etmiştir. Ne yazık, burada karşınızda bir Türk milliyetçisi, ülkücü, turancı olan bir kardeşiniz olarak buraya gelenlerden özür diliyorum. Kimin adına? Hem şahsım adına, hem buradaki o Turan Türkistan dediğimiz onlar adına ki bu şahsiyet bize amanetken unutmuşuz. Bunun anım günlerini yapmamışız. Bu bir Turan ve Türkistan ülkücülerinin hakikaten utancıdır, ayıbıdır. Kendim adıma ve o Turan Türkistan adına, yola çıkan arkadaşlarım adına özür diliyoruz hepinizden. Biz amanete sahip çıkamamışız. Bunu fark ettik, bunu hatırlattınız bize, mahcup olduk. Kendim adıma ve ülkücü camiye adına mahcup olduk. İnşallah bundan sonra unutmamak için en azından yılda bir kere olsun
burada bunun yıl dönümünü anma ve Turan Türkistan Ülkücü Camia'nın da bu şahsiyetin kitaplarıyla ve onun Turan'a ne kadar nasıl hizmet ettiğini, hem Azerbaycan'a hem de Anadolu Türklüğüne ne kadar nasıl hizmet ettiğini anlatma fırsatları olacaktır bundan dolayı. Güzel Rabbim rahmet eylesin. Mükaddes bir dedemizin anım gününe, mükaddes bir dedemizin önünde baş eğmeye, onun ruhu karşısında baş eğmeye, onun amallarına, onun ideallarına hizmet etmeye gelmişik ve ben şahsım adına and içirəm. Bir Türk kimi, bir Türk oğlu kimi, onun bir torunu kimi, Ali Bey Hüseyinzadənin İsmail Bey Qasbiralıdan, Əhməd Ağaoğlundan və Ali Bey Hüseyinzadə kimi kişilərdən alacağımız dərsləri ömrümüz boyu həyatımıza şamil eləyəcəyik və onların ideyaları uğrunda ölümə qədər getməyi başaracaqsa da nə mutlu bizə. Biz onların yolu ilə, onların izi ilə, onların uğurlarının arxasından getməklə görevləndirilmişik. Əgər Allah Taala bu ömrü bizə verəcəksə də biz bu ömrü yaşayacağıq. Tabii bizim kendi yerimizde, kendi memleketimizde bunu görmememiz bizim için çok büyük bir üzüntü. Bundan sonra inanıyorum, Muharrem abim demin de söyledi, kendi şimacifiyetini de belirtti. Bizler de bu değerli insanımızı, bu Türk dünyasına hizmet eden insanımızı devamlı anacağız. Hatırlayacağız, hatırlatacağız. Hepinize teşekkür ediyorum. Bu önemli bir günde bizi de aranıza davet ettiniz. Turan, Türk sevdalılarını, Türk məfkürəsini mən belə deyərdim, bir nömrəli banilərindən biridir. O devr üçün, o çox zor olan bir devr üçün öz silahdaşları, özündən öncəki və sonraki türkçülük amalları ilə çalışan, çarpışan, mücadilə edən insanların düşündüklərini, yaşadıklarını, yarattıklarını, incelediklerini bir araya toplayıp da bu milletimize, değerli milletimize sunan en büyükçülerden biridir. Üzü İsmail Bey Qasbıralı'dan, Ahmet Bey Ağoğlu'ndan, Mehmet Emin Resulzade, Elmerdan Bey Topçubaşov. Burada Anadolu'muzda, Türkiye'mizde Ziya Göyal, mesela Türkçülüğün Esasları adlı bir kitap. Bütün bunların hamısının kökü, hamısının təməli Əli bəy Hüseynzadənin türkçülük məfkurasından doğmuşdu. Çox mutlu günlərimizdən birini yaşayırıq, xoşbəxt günlərimizdən birini yaşayırıq. Yıllar öncə Zəlimxan bəylə Bakıda bir Milliyyət qazetəsi yayınlayırdıq və orada indi nə qədər bir mutluyuz ki, çox az tanınan zamanlarında, şimdi onun kitabı da basılır, Azər Turanı. Biz onun yazdıklarını illər öncə o Milliyyət qəzetəsində yayınladık Bakıda. 2002 senesinde. Allah rahmet eylesin. Bugün demək olar ki, o unutulmuş. O şimdi üzüntülərinizi dilə gətirdiniz de. Şimdi ruhu sevinir, şad olur. Və bizim en büyük dəyərimizdir. Allah rahmet eylesin. İnşallah gələcəkdə bolluca kitapları da basılır, Hikmet Hocam söyledi, yayınlanır. İndən sonra tanıtacağı ne olduğu kadar, ne kadar gerekirse. Biz Hüseyinzade Ali Turan Bey'in o güzel Azerbaycan Cumhuriyeti'nin kuruluşundan Rus işgalisine kadar uğramasına kadar olan süreçte yaptıklarını, hizmetlerini, Türkiye'deki Türk Ocağı camiası içinde yaptıkları hizmetleri, Türk tıbbına olan hizmetlerini çok iyi biliyoruz ve onu saygı ve rahmetle anıyoruz. Mekanı cennet olsun. Sağ olun. Evet, Türk dünyasının büyüğü olan rahmetli büyüğümüze Allah'tan rahmet diliyoruz. Tabii bu bizim bir eksikliğimiz, yani Türk dünyası, Türk İslamına kendisini adayan Türk büyükleri. Bunun gibi nice Türk büyükleri var. Unutulmuş, gayip olmuş. Bizim bu eksikliğimizdir. Bu eksikliğimizi ben bir Kars Karapapaklar Dernek Başkanı olarak bir araya gelip bir Türk dünyasını, Türk Karapapaklar belgeselini yapmamız lazım. Yeni yetişen nesillerimize kendimizi iyi anlatmamız lazım. Bu insanları bilgilendirmemiz lazım ki bu gençlerimiz de, yeni yetişen gençlerimiz de
bizimle olduğumuzu bilsin. Şimdi ben 50 yaşındayım. Daha böyle bir büyüğümüzün olduğunu ilk defa burada duyduk, öğrendik. Yıllardan beri de bu bölgede yaşayan insanım. Zaman zaman bizi koymadılar bizim ideologlarımızdan tanış olmaya. Yani Sovyet döneminde Elbey Hüseyinzade'nin, diğerlerinin, Ahmet Ağaoğlu'nun ve başkalarının adını çekmek yasağıydı. Ve ne yaxşı, ne mutluyuk ki artık o farmasiya dağıldı. Ve şahsen ben xoşbəxtəm ki 1992-ci ildə onun öz vətənində Salyanda möhtəşəm bir, yəqin ki siz də oradaydınız, möhtəşəm bir heykəli açıldı və orada bəndəniz də iştirak elədi. Yəni bizim qəhrəman kişilərimizi zaman-zaman izlədilər, zaman-zaman döydülər, zaman-zaman sürdülər, zaman-zaman Sibirlərdə çürütdülər və çoxları da qardaş Türkiyə pənah gətirdi və burada da torpağa uyudu. Bugün bizim üçün ən xoşbəxt günlərdən biridir. Çünki ta uşaqlıq çağlarımızdan, böyük mütəfəkkirlərimizin dilindən eşitdiyimiz Əlibəy Hüseynzadə adına bugün buradayıq. Yəni bunu ancaq biz arzu edə bilərdik. Bu məzarı ziyarət etmək, onun ruhu qarşısında baş əymək, şərəfinə nail olmaq bugün bizim üçün böyük xoşbəxtlikdir. Çünki onun qoyduğu amallara doğru hər zaman biz can atmışıq. O yolu getməkdən həmişə mutluluq duymuşuq. Nə mutlu bizə yenə bir gün buradayıq. Çox şükürlər olsun. Onun böyük amallara doğru irəlilədiyi yolda azacıq da olsa yürüyə biliriksə, şükürlər olsun bu günümüzə. Ruhu şad olsun böyük mütəfəkkirimizin, böyük aydınımızın, sabahımıza yollar açan, yollar qoymuş böyük aydınımızın ruhu şad olsun. Bugün ruhun şad olsun Əlibəy Hüseynzadə. Yəni bu böyük dahinin adı hər zaman bizim üzərimizdədir, hər zaman bizim ideyalarımızı, yəni doğru yolla aparır və təsadüf deyil məncə bugün bura gəlməyim. Çünki mən Turan Seli Teatrının məsələ yaradıcısıyam. Yəni mən çox fəxr eləyirəm ki, bugün buradayam. Məncə bu təsadüf deyildi. Allah rəhmət eləsin. Ucundadır dilimin, həqiqətin əzəmi, nə qoydular deyəyim, nə kəsdilər dilimi. Əlibəy Hüseynzadə hələ 100 il bundan öncə belə bir fəryad edirdi. Bugün biz onun yoluna sadiq qalaraq heç olmasa həqiqəti deməyi, haqqın qarşısında davamlı olmağı və haqsızlığın qarşısında mübariz olmağı məhz Əlibəy Hüseynzadədən öyrəndik, məhz Məhəmməd Əmir Rəsulzadədən öyrəndik, məhz Əhməd Ağoğlundan öyrəndik və məhz Kazım Qarabəkir Paşadan, Mustafa Kemal Paşadan və bu kimi türk böyüklərimizdən öyrəndik. O məktəbin əsasını İsmail Qasprol qoydu, o məktəbin əsasını Yusuf Aksura qoydu, o məktəbi ən yüksək zirvəsinə qaldıran isə məhz Əlibəy Hüseynzadə oldu və onun dalıcan Ziya Gökalp türkçülüyün əsaslarını bizlərə yol olaraq, yol xəritəsi olaraq təqdim etdi. Bugün biz bu müqəddəs məkanda onun pak məzarı qarşısında yəqin ki, hər birimizin ürəyindən bir and keçir. O and Əlibəy Hüseynzadə ideallarına, türkçülük ideallarına sadiq qalmaqdır. Məzarı nurla dolsun, mənə elə gəlir ki, bugün həm də bir gələnəyin, bir ənənənin əsasını qoyduq. Növbəti illərdə yenə də imkanımız olsa Əlibəy də ziyarət edəcəyik, başqa türk böyüklərimizi də ziyarət edəcəyik. Hər kəsə bugün gəldi ziyarətinə qəbul olsun deyirik və Tanrı türkü qorusun deyirik.